Dünyanın gözəl, görməli, səfalı və heyrətamiz yerləri ilə yanaşı, qorxulu məkanları da mövcuddur. Bu qəribə məkanların bəzilərinə giriş sərbəst olsa da, bəziləri nəsə orada baş verən qəribə hadisələrə görə giriş qadağan edilmişdir. Bugünkü videomuzda dünyamızda mövcud olan bəzi qəribə yerlər haqqında olacaq. Bu işıqlar ilk dəfə 1940-cı ildə Norveçin Hesdalen vadisində müşahidə olunmuşdur. Amma 1981-1984-cü illərdə onun görünməsi bir qədər intensivləşmişdir, yəni həftədə 15-20 dəfədən bir qədər çox. Hal-hazırda zaman-zaman izlənilə bilən bu hadisə Hesdalen işıqları adlanır. Ancaq bu hadisənin nə səbəbdən baş verdiyi hələ də məlum deyil. İşıqların elmi bir izahı yoxdur. Nəticədə bir çoxları bu işıqların yad kosmik gəmilərin fəaliyyətindən qaynaqlandığını təxmin edirlər. Qazaxıstanın Kalaçi kəndində illərdir ki, sirli yuxu xəstəliyi baş alıb gedir. Qazaxıstanın və dünyanın bir çox ölkələrindən dəvət olunan alimlər bu qəribə xəstəliyə virus və ya bakteriyaların səbəb olduğunu deyirlər. İlk dəfə 2013-cü ildə qeydə alınan xəstəliyə yoluxan insanlar iş yerlərində, məktəb partası arxasında yuxuya gedirlər və onları bir neçə sutqa ərzində oyatmaq olmur. İndiyədək təqribən 260 nəfərdə bu xəstəlik qeydə alınıb. Alimlər fəal sürətdə araşdırmalar aparsalar da, xəstəliyin səbəbini hələ də müəyyən etmək mümkün olmayıb. Bununla belə, tibbi tədqiqatlar həmin insanların sağlam olduğunu göstərir. Bəzi versiyalara görə, xəstəliyə səbəb uran zəhərlənməsi və radiasiya təsiridir. Belə ki, Kalaçi kəndi SSR dövründə uran filizinin çıxarıldığı Krasnodar qəsəbəsinin yaxınlığında yerləşir. Lakin həmin mədən 1990-cı illərin əvvəllərində bağlanıb. Digər versiyalar arasında zəhərlənmə, həşərat sancması, hətta yad planetlərin təsiri var. Bütün bu araşdırmalara baxmayaraq kənddə baş verən bu sirli hadisənin səbəbi hələ də bilinmir. Pensilvaniyanın Clinton yolu gündüz vaxtı bir çox insanlar tərəfindən istifadə olunan bir yerdir. Axşamlar isə burada sükutluq çökür. Çünki bu yolun meri nöqtəsində gecələr bir çox qəzalar baş verir. Buna görə də burada bir çox insanlar avtoqəzalar nəticəsində həlak olublar. Qəzadan sağ çıxan insanlar isə iddia edirlər ki, maşınlarının idarə etmələrini itirməklərində səbəbi yoldan keçən ağ paltarda bir qız gördükləri, ona çarpmamaq üçün isə manevr edərək qəza törətdiklərini deyirlər. Bu qızın isə toy günlərində həmin yolda qəzaya düşüb ölən Məryəm adlı qızın ruhu olduğu iddia olunur. Planetimizdə yerləşən bir digər sirli yerdə Meksikadakı sükut zonası kimi tanınan ərazidir. Həmin ərazi ilk baxışda planetimizin üzərində heç də az sayda olmayan adi səhralardan biri olduğu güman edilə bilər. Lakin ərazidə radio rabitəsinin olmaması, elektromaqnit dalğaları buraxan cihazların sıradan çıxması, qeyri-adi canlılar aləminin, müəmmalı xarabalığın və səmavi qonaqlarının aşkar olunması oranı başqa səhralardan kəskin surətdə fərqləndirir. Bir çoxları inanmaq istəməsə də, ancaq həqiqətən belədir. Bu ərazinin bəzi yerlərində isə zəif radio dalğalarını qəbul etmək mümkündür. Ancaq daha da qəribə olan odur ki, qəbul edilən radio dalğaları Yaponiya radio kanallarına məxsusdur. Yəni ki, sükut zonasının bəzi yerlərində Yapon radio kanallarına qulaq asmaq mümkündür. Planetimizin digər müəmmalı nöqtələrinin Bermud bucağı, Misir piramidaları, Himalaydakı Budda manastırları, həmçinin nə vaxtsa əfsanəvi Atlantida ölkəsinin mövcud olduğu yerin məhz bu coğrafi koordinatlarda yerləşməsi elm adamları tərəfindən maraqla qarşılanır və bunun bir təsadüf olduğuna inanmaq çox çətindir. Sükut zonası insanda dərhal həzinlik, gəmginlik, məyusluq doğuran bir sahədir. Buraya düşən istənilən cəsarətli insan dərhal bir müəmmalı qorxu, anlaşılmaz vahimə, izah edilməz dəhşət keçirir. Ərazini seyr edən insan özündən asılı olmayaraq qəribə qorxu hissi yaşayır, yalnız kədərlilik duyur, çox qısa zaman ərzində ruhdan düşür, ümidsizliyə qapılır.
Alimler iddia edirler ki Meksika'daki sükut zonası Bermud üçbucağının sanki kuruda olan bir varyantıdır. Çin'in Huyongjing vadisinde yerleşen bambuk meşesi de dünyanın en esrarengiz yerlerinden biridir. Bu esrarengizliğine göre de Çin hükümeti tarafından bu meşeye giriş qadağan edilmiştir. Çünkü meşeye giren insan hiçbir iz koymadan yoka çıkır. Bugüne kimi meşede 170 insan yoka çıkmıştır. Yerli halk da buranı azmış ruhlar meşesi adlandırırlar. 2003-cü il 25 nəfərdən ibarət geolog qrupu meşədəki sirli hadisələri araşdırmaq üçün oraya gedirlər. Meşənin dərinliklərinə gedən qrupdan sadəcə bir nəfər həyatda qalır, çünki o qrupdan bir qədər geri qalmışdı. Araşdırmacılar deyir ki, meşədə bir anlıq ətrafı duman bürüyür və bundan sonra da insanlar yoxa çıxırlar. Buna görə də bəzi insanlar buranın başqa dünya ilə qapı olduğunu, bəziləri də burada yat planetlərin olduğunu iddia edirlər. Ancaq tam dəqiq burada nə baş verdiyi bugünə kimi bilinmir. Ölüm vadisində baş verən möcüzəli hadisələr öz anormallığı ilə çox məşhurdur. Sirrinin açılması mümkünsüz olan bu anormal hadisələr suyu qurumuş Reistik Playal gölündə baş verir. Bu göl ABŞ-ın Kaliforniya ştatının Los Angeles şəhərinin yaxınlığında yerləşir. Suyu qurumuş gölün dibində qalın gil qatı vardır. Gilin üzərindəki iri daşlar öz-özünə hərəkət edərək yerlərini dəyişirlər. Bu yer dəyişmə zamanı daşlar arxalarınca dərin izlər buraxırlar. Təəccüblü olan digər bir məsələ də odur ki, bu daşların ən kiçiyinin çəkisi 30-40 kg, ən irisinin isə çəkisi 700-800 kg-dır. Həmin bu daşlar hərəkət edərək, hər dəfə arxasınca 100-120 metr iz buraxaraq yerlərini dəyişirlər. Çəkisi 700 kg-dan artıq olan daşların biri isə arxasınca 250 metrlik dərin bir iz qoyaraq yerini dəyişmişdir. Geologlar uzun illərdir ki, bu möcüzənin üzərində araşdırmalar aparırlar. Tədqiqatçılar daşların hərəkət etməsini müxtəlif cür izah edirlər. Bəzilərinin fikrincə daşların sürüşərək yer dəyişməsinə səbəb güclü küləklərdir. Amma sonralar bu versiyanın yanlış olduğu məlum oldu. ABŞ-ın New Mexico əyalətində yerləşən kiçik Taos şəhərini ziyarət edən bəzi turistlər və vətəndaşlar illərdir çöl sahələrdə sehirli, gücsüz, sakit bir səsə sahib olan bir uğultu və titrəşim eşitdiklərini deyirlər. Bu sözləri Taosda yaşayan insanların əksəriyyəti söyləyir. Bəzi insanlar bu səsin çöldə havanın yaradacağı bir səs, bəziləri isə bunun uğursuz bir sir olduğuna inanırlar. Bu yer haqqına dəyiq olan bir gerçək var, o da indiyə kimi heç kimin bu səsin haradan eşidildiyini bilməməsidir. Polşada yerləşən və 400-ə yaxın şam ağaclarından ibarət bu meşə, bükülü meşə olaraq da tanınır. Bura haqqında Avropadakı ən qəribə yerlərdən biri deyə bilərik. Çünki meşədəki ağaclar torpağın üstündə bir S şəkli çəkərək yüksəlir. Daha da maraqlısı odur ki, bütün ağacların bükülmə istiqaməti şimaldır. Bu ağacların bu şəkildə olmağının səbəbi bilinmir. Kimisi cadudan, kimisi enerji sahələrindən bəhs edir. Bir qrup insan isə düşünür ki, bu ağacları keçmiş zamanlarda insanlar fidankən, irəlidə gəmi, çəllək və s. etmək üçün belə yetişdirmişlər. Qeyri-adi mühit müşahidə olunduğu əyri meşədə nəzərə çarpan digər qeyri-adi hadisə isə burada quşların yaşamamasıdır. Hal-hazırda əsil turizm məkanına çevrilən meşə təbiət abidələri siyahısına daxil edilib və dövlət tərəfindən qorunur. Bununla da bugünkü videomuzun da sonuna gəldik. Gələn videolarda görüşənə dək.